Sancaq Onlayn kanalını izləyirsiniz. Ən son yenilikləri qaçırmamaq üçün kanalımıza abunə olun, videonu bəyənin və bildiriş butonunu aktiv edin. İndi isə keçək növbəti xəbərimizə. TikToker Nərmin canlı yayım zamanı görünüşü ilə bağlı fikirlərini bölüşüb. O, pis görüntümü yaxşıya çevirmirəm, məni görən görür deyərək canlı yayımda özünü olduğu kimi göstərdiyini bildirib. Həmin görüntüləri təqdim edirik. Şəkil çəkdirməsən o kitabı burnundan gətirəcəm. Yox. Şir efirə çıxıb. Təşəkkür edirəm. Ay, çox sağ ol Kazımov. Sən mənim nədənsə saç stilimi bəyənirsən də. Borçalı aşıqı, bir də sözü yazsan səni blok eləyəcəm. Səssiz yox, blok eləyəcəm. Çünki sevmirəm. Çatda bir sözü 100 dəfə yazan adamı. Kukla kimi qızsan, niyə effekt qoyursan? O gün səni canlı gördüm. Ürəyim, mən onsuz da hər gün insanların gözü önündəyəm. Mən effekti bura qoymaqla hansısa bir pis görüntümü yaxşıya çevirmirəm. Məni onsuz da görən görür. Mən dişimə implant əkdirmişdim. Tutmadı, çıxartdırdım, sümük əkdirdim. Ona görə dişim elədi. Ayın 15-16-sı qoyulacaq dişim. Narahat olma, hazırdır. Xeyr, mən TikTokun direktinə baxmıram. Əlaqə nömrəsi qoymuşam. Əməkdaşlıq və iş təkliflərinizlə bağlı yaza bilərsiniz. Təbii ki, özünə hörmət eləməyənləri çox yaxşı şəkildə də cavabım verib. Başa düşməyənlərə də qanunla verirəm. Necə? Nərmin, sən də 29-u gələsən Tərtərə açılışa. Nə açılışıdır Yusif? Nə, kimin açılışıdır Türkün məsəli? Nəyin açılışıdır? Hara gəlim? Xəbərim yoxdur. Kətdən düşmüsən şəhərə. Yox elə bacı, elə kənddəyəm. Kim nəyin açılışıdır ki? Linza çox pisdir. Linza rəngi haskidir. Çox sağ olun. No, 29-u nəyin açılışıdır? Yox, bilmirəm ki. Alhambra Bakıdayam. Sabah görüşək mütləq, nə olur olsun. Boğazımdan getmir. Niyə gəlib çay içmədin bir stəkan? Yaxşı qızsan, amma ekran qabağında yemə. Qoy bir də çayımı içim, yemirəm. Gözlə. Bacı. O sacın qırağına gedəndən ciyərim yanır. Xortullatma çayı. Ay qız, dodağın dolğudur da. Qaynar su deyil, əriyir. Gəldi mənim könlümün əfəndisi. Vəfa, səni öldürəcəm. Allah haqqı səni öldürəcəm. Maşının bagajından sənə bir də şəkil atacam. Dayan. Yaxşı ki, gözlə bir dəqiqə o qəndi qurtarım. Qənd adamın boğazına gedəndə boğulur deyəm. Gözlə. Gözlə. Ədə, bilmirəm ədəsən, bilmirəm assan. Yazmısan ki, yaxşı kəhəcilər var, yoxsa batarduz. Sən elə dədövün canı üçün, o bilinməyən, o qonşudan əmələ gələn dədövün canı üçün. Hə? Təşəkkür edirəm, çox sağ olun. Ayın 18-i bir də 20-si. Pəriş, darıxmışam ay qız sənin üçün.